elm dünyasında həyəcan yaradan bitki. Bu bitki 2 gündə xərçəng hüceyrələrini yox etdi. Saqlam.tv xarici mətbuata istinadən xəbər verir ki, ABŞ-dakı araşdırmada, Anadolu'da yayla bananı olarak da bilinen Işkın adlı tərəvəzin xərçəng hüceyrələrinin inkişafını dayandırdığı ortaya çıxdı. ABŞ-ın Atlanta Universitetində 2 mərhələ halında edilən təcrübələr siçanlar üzərində reallaşdırıldı. Işkında olan pariyetin adlı qırmızı pigmentlər xərçəng hüceyrələrinə enjektə edildi. Yalnız 2 gün içində xərçəng hüceyrələrinin yarısının öldüyü məlum oldu. Pigmentlerin modifiye edilmiş bir növünün de şişlerin inkişafını azalttığı təyin olundu. Araştırmadan çıxan bu tapıntı yeni bir xərçəng dermanının da xəbərçisi oldu. Mütəxəssislər ışkından edilmiş xərçəng dermanının bir neçə il içində xərçəng müalicəsində istifadə edilə biləcəyini ifadə edir. Ancaq hər nə qədər təcrübə nəticələri müsbət olsa da ışkının dərmana çevrilməsi üçün bir çox yeni araşdırma edilməsi lazım olduğu ifadə edilir. Işkın haqqında olan kəşf elm dünyasında böyük bir həyəcan yaratdı. İngilis Daily Express qəzetində ışkın həyatınızı qurtara bilər başlığı ilə yayımlanan xəbər dünya mətbuatında böyük əks-səda tapdı. Anadolu'da çox sevilir. Quzu qulağı kimilər fəsiləsinə daxil olan ışkının latınca adı Heum Ribes. Işkın Anadolu'da iski, aşğın, aşan, köhnə, eşkin, içki, içki, utgun, utgun, uşgun və üskü adları ilə də bilinir. Şərq Anadolu bölgəsində isə yayla bananı və dağ bananı olaraq da bilinən bu səbzəyə yetişdiyi bölgəyə görə Van bananı və Hakkari bananı kimi adlarda verilir. Işkın, Cənub-Qərb Asiyanın mülayim və subtropik bölgələrində yetişir. Tozlaşması küləklərlə olan və öz cinsinin digər növləri melezlənebilən ışkın tibbi bitkilər sinifinə girdiyindən farmakoloji araşdırmalarda çox tez-tez istifadə edilir. Çiy olaraq yeyilən, zeytun yağlı, yumurtalı yeməyi və mürəbbəsi də edilən iski olduqca fərqli təriflərdə istifadə edilir. Ancaq türk botanika alimlər şüursuz və uyğun olmayan üsullarla toplanmış ışkının Anadolu'da yox olma təhlükəsi altında olduğu xəbərdarlığını edir. Amerika, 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 Amerika.